Salam, hər vaxtınız xeyirli olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoları daha çox insana çatmaq üçün bəyənib paylaşmağı unutmayın. Mərkəzi Seçki Komissiyasının bugün keçirilən iclasında fevralın 9-unda keçirilmiş Milli Məclisə seçkilərlə əlaqədar 34 saylı Xətayi 2-ci seçki dairəsindən deputatlığa namizədlər Səməd Rəhimli və digərlərinin müraciətinə baxılıb. Bəzi məntəqələrin nəticələri ləğv edilib. Mərkəzi Seçki Komissiyasının bugün keçirilən iclasında fevralın 9-unda keçirilmiş Milli Məclisə seçkilərlə əlaqədar 34 saylı Xətayi 2-ci seçki dairəsindən deputatlığa namizədlər Səməd Rəhimli və digərlərinin müraciətinə baxılıb. MSK üzvü İlkin Şahbazov bildirib ki, müraciət edən şəxslər həmin dairə üzrə məntəqələrdə qanun pozuntularının olduğunu bildiriblər. Şahbazovun sözlərinə görə, şikayətçilər 35 protokol təqdim ediblər. Müəyyən edilib ki, onun 8-i orijinal, qalanları isə sürətidir. İclasda həmin dairənin 7 seçki məntəqəsi üzrə səs verməni nəticələrinin etibarsız hesab edilməsi məsələsi müzakirəyə çıxarılıb və qəbul edilib. Beləliklə, 1-ci, 2-ci, 3-cü, 4-cü, 18-ci, 30-cu və 35-ci seçki məntəqələri nəticələri etibarsız sayılıb. 34 saylı Xətayi 2-ci seçki dairəsində ümumiyyətlə 36 seçki məntəqəsi var. Bu dairələrin lider namizədi isə Mixail Zabelindir. Nəticəsi ləğv olunan dairələrlə bağlı cinayət işi açıla bilərmi? Səs vermə prosesində saxtakarlığa yol verən şəxsləri hansı cəzalar gözləyir? Daha ətraflı sujetdə. Nəticəsi ləğv olunan dairələrlə bağlı cinayət işi açıla bilərmi? Səs vermə prosesində saxtakarlığa yol verən şəxsləri hansı cəzalar gözləyir? Konstitusiya Araşdırmaları Fondunun rəhbəri hüquqşünas Əl-Məmməd Nuriyev saxtakarlığa yol verilən dairələrin işinin prokurorluğa veriləcəyini deyib. Əgər seçki dairələrinin nəticələri saxtakarlığa yol verildiyi üçün ləğv edilərsə, bu məsələlərin araşdırılması prokurorluq orqanlarına verilməlidir, deyə Nuriyev bildirib. Prokurorluqda kimin hansı əməli törətdiyini müəyyən edərək həmin şəxsləri məsuliyyətə cəlb edəcək. Bunun üçün isə əvvəlcədən seçkinin nəticələri təsdiq olunmalı, saxtakarlığa yol verilən dairələr dəqiq olunaraq müəyyənləşdirilməlidir ki, məsuliyyətə cəlb olunma prosesi başlasın. Cərimələrin məbləği isə 1500 manatdan 7000 manat ədək ola bilər. Əl-Məmməd Nuriyev seçki hüququnun pozulması, saxtakarlığa yol verilməsi ilə bağlı azadlıqdan məhrum etmə cəzasının da tətbiq olunacağını deyib. Əl-Məmməd Nuriyevin sözlərinə görə qanun pozuntusu edərək səs verməni nəticələrini saxtalaşdıran şəxslər 3 ilədək azadlıqdan məhrum oluna bilərlər. Eyni zamanda səlahiyyətdən sui-istifadəyə görə isə 7 ilədək azadlıqdan məhrum etmə cəzası verilə bilər. Hələ ki, dairələrlə bağlı məhkəmə qərarı olmadığı üçün konkret olaraq cəzalardan hansının tətbiq ediləcəyi məlum deyil. Fevralın 16-sında Bakıda Mərkəzi Seçki Komissiyasının binası qarşısında etiraz aksiyasına cəhd edən onlarla insan polis tərəfindən saxlanılıb, çölüyü ərazilərdə isə sərbəst buraxılıb. Bu da polislərin yeni taktikasıdır. Fevralın 16-sında Bakıda Mərkəzi Seçki Komissiyasının binası qarşısında etiraz aksiyasına cəhd edən onlarla insan polis tərəfindən saxlanılıb. Aksiyada saxlanıları çöllüklərdə sərbəst buraxıblar. Saxlanılan şəxslərlə bağlı sosial şəbəkələrdə maraqlı xəbərlər yayılmaqdadır. Məsələn, D18 hərəkatının rəhbəri deputatlığa namizəd Ruslan İzzətli Bakıdan 300 km qərbdə yerləşən Yevlax şəhərində. Real partiyasının sədri İlqar Məmmədov bir neçə saat avtomobillə gəzdirildikdən sonra Şimal-Qərbdə Şamaxı yolunda deputatlığa namizədlər Mehman Hüseynov və Ülvi Həsənli Bakıdan 120 km qərbdə Hacı Qabul şəhəri yaxınlığında çöllükdən bir sözlə saxlanılanlar qrup şəklində Qobustanı və digər ərazilərdə çöllüklərdə sərbəst buraxıldılar. Qeyri-rəsmi məlumatlara görə saxlanılanların sayı 100-dən çoxdur. Onların arasında Müsavat Partiyasının başqanı Arif Hacılı çoxsaylı deputatlığa namizədlər də olub. Hal-hazırda onların bir çoxu sərbəst buraxılıb. Bakı Şəhər Baş Polis İdarəsi bildirib ki, bir qrup şəxs əvvəlcədən rəsmi qaydada xəbərdarlıq olunmalarına baxmayaraq 16 fevral saat 15 radələrində Mərkəzi Seçki Komissiyası
Stansiyasının inzibati binasının önünə toplaşmağa cəhd edib. Cəhdin qarşısı polis əməkdaşları tərəfindən alınıb və onlar ərazidən kənarlaşdırılıblar. Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyanın iştirak etdiyi Münhen Təhlükəsizlik Konfransı çərçivəsində Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı aparılan müzakirələr beynəlxalq ekspertlərin reaksiyasına səbəb olmağa davam edir. Azərbaycan Prezidenti İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyanın iştirak etdiyi Münhen Təhlükəsizlik Konfransı çərçivəsində Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı aparılan müzakirələr beynəlxalq ekspertlərin reaksiyasına səbəb olmağa davam edir. Belə ki, Rusiya Federasiyasının İctimai Palatasının üzvü və Rusiya Prezidenti Vladimir Putinin səlahiyyətli nümayəndəsi Sergey Markov çıxışı zamanı bunları bildirib. Ən başlıcası odur ki, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin nizamlanması region üçün mütləq vacibdir. Əsas ziddiyyətlər bundan ibarətdir ki, indi fərqli güc nisbəti mövcuddur. Azərbaycan 30 il əvvəl olduğu kimi deyil, əlbəttə ki, Bakı Qarabağın və ətraf rayonların qaytarılmasını tələb edəcək. Münhendəki müzakirəni necə şərh edirsiniz sualına isə o belə cavab verib. Stat. Əlbəttə, Azərbaycan Prezidenti İlham Əliyevin böyük diplomatik istedadını, dünya liderləri ilə ünsiyyət təcrübəsini nəzərə alanda, onun Nikol Paşinyan üzərində qələbə qazanması təəccüblü deyil. Üstəlik, həqiqət Azərbaycan Prezidentinin yanındadır, çünki hamı bilir ki, Dağlıq Qarabağ və ətrafdakı ərazilər işğal olunub, orada etnik təmizləmə aparılıb. Tarixə ekskursiyalar barəsində isə onu deyə bilərəm ki, Nikol Paşinyanın böyük Tigranla əlaqəli açıqlaması gəlgin ki, kiçik millətin bir növ yeniyetməlik kompleksinin irrasional şuurunun təzahürüdür. Statın sonu. Yunis Səfərovun cinayət işi üzrə məhkəmə prosesi Sabunçu rayon məhkəməsində davam etdirilib. Məhkəmə yenidən təxirə salınıb. Gəncə şəhər icra hakimiyyətinin başçısı və polis əməkdaşlarına qarşı əvvəlcədən planlaşdırılmış terror aktı törətməkdə təqsirləndirilən Yunis Səfərov da daxil olmaqla 12 nəfər dəstə üzvünün cinayət işi üzrə məhkəmə prosesi bugün Sabunçu rayon məhkəməsində davam etdirilib. Hakim Məhəmməd Bağırovun sədrliyi ilə keçirilən prosesdə vəkil Nazim Musayev işə Gəncə Ağır Cinayətlər Məhkəməsinə baxılmasına etiraz edib. O bildirib ki, Gəncə Ağır Cinayətlər Məhkəməsinin sədri Natiq Əliyevin iş üzrə zərər çəkmiş Elmar Vəliyevlə qohumluq əlaqəsi var. Bu səbəbdən də işə Gəncə Ağır Cinayətlər Məhkəməsi baxa bilməz və cinayət işi baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilməlidir. Məhkəməyə etirazın baxılması üçün Gəncə Apellyasiya Məhkəməsinə göndərilməsinə qərar verib. Proses qeyri-müəyyən vaxta dək təxirə salınıb. Sürücülərə şad xəbər, Sumqayıtda Bakı istiqamətinə olan yolun iki zolağının genişləndirilməsi ilə əlaqədar ərazidə olan ekologiya postu plana düşüb. Bu işlər çərçivəsində post söküləcək. Sumqayıtdan Bakı istiqamətində olan yolun ikinci zolağının genişləndirilməsi ilə əlaqədar ərazidə olan ekologiya postu plana düşüb. Bu işlər çərçivəsində post söküləcək, amma həmin ərazidə yeni post tikiləcək. Müasir standartlara cavab verən post tam olaraq tikildikdən sonra köhnənin sökülməsinə başlanılacaq. Bu müddət ərzində yolun digər hissələrində işlər davam edəcək. Yol genişləndirilərək Bakı Beynəlxalq Avtovağzal kompleksi və Atıcılıq Mərkəzinin yaxınlığından xarici dairəvi yolun altından keçməklə paytaxtın Şərifzadə küçəsinə çıxan yeni tunel tipli yol da tikiləcək. Həmin tunel vasitəsilə nəqliyyat vasitələri Alatava istiqamətindən 20 yanvar dairəsinə və Şərifzadə küçəsi ilə şəhərin digər istiqamətlərinə hərəkət edəcəklər. Xatırladaq ki, Bakı-Sumqayıt yolu ilə yanaşı günün pik saatlarında tıxacın yarandığı Xırdalan şəhərinin də əsas prospekti təmir edilir. Bakının Badamdar qəsəbəsində baş verən uçqunun səbəbləri açıqlandı.
Bakı şəhəri Sabayıl rayonu Batamdart qəsəbəsi 3-cü massiv ev 179C ünvanında torpaq sürüşməsi baş verib. Sürüşmə nəticəsində bir ev zədələnib. Hadisə nəticəsində eni 20 metr olan torpaq sürüşməsi yamacdan qopub yolun üzərinə tökülərək yolu bağlayıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşı Sadiq Əmraslanovun sözlərinə görə Batamdart qəsəbəsində baş verən hadisə sürüşmə olmayıb. Bu uçqun idi. Və hadisə antropogen amillər nəticəsində baş verib. Torpaq kütləsi bu evlərdən birinə ümumiyyətlə çatmayıb, ikinci evə dirənib. Yalnız bir evin divarlarında deformasiyalar əmələ gəlib. Bugünlük bu qədər, hələlik.